Futbol üzrə Azərbaycan yığma komandası bugün UEFA Millətlər Liqasının qrup mərhələsinin birinci turunun görüşləri çərçivəsində İsveçlə qarşılaşacaq. Tofiq Bəhramov adına Respublika stadionunda keçiriləcək görüş saat 20-də başlayacaq. Oyundan öncə keçirilən mətbuat konfransında Azərbaycan millisinin Portuqaliyalı baş məşqçisi Fernando Santuş, millinin kapitanı Emin Mahmudov və İsveçin baş məşqçisi Yondal Tomasson görüş haqqında fikirlərini bölüşüblər. İsveç güclü və ciddi komandadır. Onların yeni baş məşqçisi var. İsveçin son 4 oyununu izləmişik. Biz onların mənfi nöqtələrinə fokuslanmışıq. Futbolçulara başa salmışam ki, rəqibin hansı boşluqları var. Komandamızın zəif nöqtələrini də müzakirə etmişik. Oyunçularımız da başa düşür ki, bizim üçün çətin olacaq. Ancaq futbolçularımızda qələbə qazanmaq arzusu görürəm. Biz çalışacaq, yaxşı oyun göstərək. Bilirik ki, onlar çox güclü futbolçuları var, amma bizim məqsədimiz var, inşallah da yaxşı oyun göstərib qələbə qazanmalıyıq. Vaxtımız çox az idi, bir məşq keçirdik, belə əslində normal bir məşq keçirdik. Elə ki, yavaş-yavaş biz onun fəlsəfəni öyrənirik, yavaş-yavaş da onu oyunda yerinə yetirməyə çalışacaq. Rəqibimiz evdə çox yaxşı oynayır. İsveçlə əvvəlki oyunda 3-0 hesablı qələbə qazanıblar. Bizi ciddi oyun gözləyir, düzgün istiqamətdə irəliləyirik. Bu görüşdə komandamla qələbə gözləyirəm. Komandanın bütün üzvləri də qələbəyə köklənib. Azərbaycan millisi doğma meydanda çox yaxşı çıxış edir.